Ukrayna ordusu ilə döyüşlər nəticəsində əhəmiyyətli itkilərdən sonra Qara Dəniz donanmasının hərbiçiləri arasında döyüşdən kütləvi imtina halları baş verib. Bu barədə Ukrayna Baş Qərargahı məlumat yayıb. Qara Dəniz donanmasının sahil mühafizəsinin 126-cı briqadasının itkiləri 75% təşkil edir. Qara Dəniz donanmasının 810-cu əlahiddə dəniz briqadası 158 hərbiçisini itirib. 500-ə yaxın hərbiçi yaralanıb. 70 nəfər isə itkin düşüb, məlumatda qeyd olunub. Digər bir məlumatda isə Qara Dəniz əməliyyat zonasında düşmən dəniz qüvvələrinin, raket və desant gəmiləri qrupunun Ukrayna sahillərindən təxminən 200 kilometr geri çəkildiyi bildirilir. Lakin gəmilərin blokada və raket sərbələri təhlükəsi hələ də qalmaqdadır deyə məlumatda qeyd olunub.